Aziz dostlar, hər birinizi xoş gördük. Təxminən 2 ilə yaxın bir dönəmdən sonra yerindən 33 saylı Xətai seçki dairəsinin qarşısına gəldim. Namizəd olduğum və total saxtakarlığa görə ləğv edilən 33 saylı Xətai seçki dairəsinin tərkibinə təcrüblənməmək olmur. Dəfələrlə saxta seçki keçirən Əlibaba Bayramov və komandası yenə də dairə seçki komissiyasında qalır. 9 nəfər dairə seçki komissiyası üzvündən yalnız 4 nəfər dəyişib. Bunu 33 saylı Xətai seçki dairəsinin qarşısında çıxış edən D18 hərəkatının başqanı Ruslan İzzətli deyib. Onun sözlərinə görə Real partiyasından da dairə seçki komissiyasında nümayəndə var. Hərəkat başqanı hakimiyyətin bu qanunsuz addımı ilə bağlı Real partiyasından da hüquqi və siyasi addım atılmasının gözlədiyini bildirib. Bayramovdur ki, bunun haqqında Avropa Məhkəməsi qərar verib və saxtakar olması haqqında qərar verib. Və axırıncı növbədə kənar parlament seçkiləndirsə, bu dairənin ümumiyyətlə nəticələri ləğv edilib ki, bu dairədə saxtakarlıq olub. Və o zaman da namizəd olaraq hər biriniz izləyənlər xatırlayır ki, mən bu dairənin qarşısında gecə saat 3-ə qədər dirənmişəm və sabahısı bu dairənin qarşısında etiraz aksiyası keçmişəm və bu etiraz aksiyasına görə məni 34 saylı Xətai polis idarəsinə aparıblar və daha sonra 16 fevral 2020-ci ildə biz Mərkəz Seçki Komissiyasının qarşısına mitinq təyin etmişik və onda da məni yenə polislər saxlayıb Bakıdan təxminən 4-5 saat məsafədə uzaqlıqda Yevlax şəhərində sərbəst buraxmışlar. Və ondan sonraki proseslər, təzyiqlər, ofisdən çıxarılma və daha sonra qanunsuz olaraq mən hərbi xidmətə apardılar və 15 ay mən hərbi xidmətdə oldum və yenidən dairəyə gəldim, öz yaşadığım rayona gəldim, çünki bilirsiniz, mən həm də bu Xətai rayonun sakiniyəm və mütəmadi də mən seçicilərimizlə görüşürəm və bugün siyahı yayılandan bir daha aydın oldu ki, ümumiyyətlə hökumət azad, ədalətli seçki keçirməkdə maraqlı deyil. Ümumiyyətlə, 1 milyon yaxın üzv olan Yeni Azərbaycan Partiyası Dairə Seçki Komissiyasına saxtakar Əlibaba Bayramovu yenidən nümayəndə kimi göndərməkdə marağı nədir? Xalqa bir daha göstərir ki, siz nə edirsiniz edin, etiraza etiraz edin, saxtakarlıqları ifşa edin, amma yenə biz bildiyimiz edəcəyik. Mən bir siyasətçi olaraq və bu Xətai rayonu sakini olaraq bütün gücümlə çalışacağım ki, hökumət yenə bu dairədə saxtakarlıq edə bilməsin. 47 min vətəndaşın iradəsini bir kənara qoyub, 1-2 nəfərin iradəsi ilə kimlərsə parlamentə getməsin. Buradan da Real Partiyasına və onun sədri İlqar Məmmədova müraciət edirəm. Mən siyahıya baxdım, Real Partiyasından da Mətin Rəhimli Dairə Seçki Komissiyasının üzvlüyünə namizədliyi verilib. Yəni, təsdiq olunub artıq, siyahıda onun adı görünür. Real Partiyası DSK-da, yəni Avropa Məhkəməsinin dəfələrlə qərar verdiyi və axırıncı Mərkəz Seçki Komissiyası tərəfindən saxtakarlıq olduğuna görə, total saxtakarlıq olduğuna görə ləğv edilən bir dairə komissiyasının üzvlərinin yerində qalması haqqında hansı hüquqi və siyasi addım atacaq? Çünki qanunvericiliyə görə bir dairədə total saxtakarlıq edilibsə, o dairə ləğv edilibsə, onun dairə seçki komissiyası üzvləri də dərhal istefaya getməlidir. Amma çox təəssüf ki, Əlibaba Bayramov və onun yanındakı o saxtakarlar yenidən dairə seçki komissiyasında təmsil olunurlar. Hökumət bundan nə mesaj verir? Mesaj verir ki, insanlar seçkiyə gəlməsin, insanların seçki ümidi daha da ölsün və istəliklərini etsinlər. Nə qədər bu dairədə yaşayıram, nə qədər siyasi proseslərdə varam, öncə öz ərazimdə, öz yaşadığım ərazidə belə saxtakarlıq etməyəcə imkan verməyəcəm. Və bütün gücümlə çalışacağım ki, yenidən bu saxtakarlığı çəkəyim. Və hər birinizdən də xahiş edirəm ki, hökumətin bu saxtakarlığa, insanların etiraz etməsinə diqqət etmədən yenidən Əlibaba Bayramov kimi saxtakarların qanuna zidd olaraq Dairə Seçki Komissiyasına göndərməsi və təsdiq etməsinə etiraz edəsiniz. Təşəkkür edirəm hər birinizə.